Yaxşı yol, salamat get, ey Allahın böyük ayı. Əssalamu aleykə ya İdə əvliyaih. Salamat get, ey Allah dostlarının bayramı. Əssalamu aleykə ya əkrəmə məshubin minəl əvqat. Salam olsun, yəni salamat get. Ey ən gözəl vaxtlarım, ən gözəl anlarım, ən gözəl saniyələrim. Əssalamu aleykə ya xeyrə şəhrin fil əyyam. Salamat get, ey gün baxımından ayların ən xeyirlisi. Ya Aliyyu, ya Azim, ya Ğafuru, ya Rahim. Allahümme ədxil əla əhlil quburi surur. Allahümme əğni kullə fəqir. Salamat gedin ey Ramazan ayının gündəlik duaları. Salamat gedin ey səhər vaxtları. Ey o başdan oyandığım saatlar. Ey ibadət elədiyim vaxtlar. Adi günlərdə mən o vaxtlar oyanmıram, qəflət yuxusunda oluram. Bu ayda bu saatları təcrübə elədim.